Coğrafi kriter ya. Bu fərdi yaşadığı areala göre bir növü diğer növden ayırmağa imkan verir. Misal üçün, sırf fərd təzkirsən fərdi, sırf qurda yaşayan fərddən eyni növü aid etmək təbii ki, onu yalnız yani onu yalnız belə elmdən ümumiyyətlə xəbər olmayan insanlar eləyə bilər. Sırf suda yaşayan fərd və sırf qurda yaşayan fərd. Məsələn, heç bir balinanı durub sırf kərtənkələrin eyni növü aid etmək mümkün deyil. Yani bunların yaşadığı ərazi necədir? Bunların yaşadığı ərazi necədir? Fərqlidir. Ve onların eyni növü aid olması mümkün deyil. Bunların eyni növü aid olması mümkün deyil. Ama o kriteriyanın çalışmayan cəhəti nədir? O kriteriyanın çalışmayan cəhəti ondan ibarətdir ki, bir növün yaşadığı arealda diğer növün yaşaması istisna olunmur. Bir növün yaşadığı arealda başka fertlerin yaşaması istisna olunmur. Yani o məntiqə biz sökənsək, coğrafi kriteriyə əsaslansaq, onda gərək suda yaşayan bütün fertlere eyni növ aid edək. Və hətta deyək ki, quru mühitdə yaşayan fertlerin hamısı, yani risosferdə yaşayan fertlerin hamısını eyni növ aid edək ki, bunlar hamısı risosferdə yaşayır. Bak bunu çalışmayan cəhəti budur. Ama ayırmağa imkan verir. Mən ayırdım. Səhərdə yaşayan bitki ilə tropik zonda yaşayan bitkini evine var etmək o mümkün olan şeydir. Çünkü onların tamamen fərqli növləri olacak. Çünkü zonallıq var burada. Tamamen fərqli. Quruşda da fərq, o fərqli üzə çıxır. Xromozom sayında da üzə çıxır və s. vəlaxır. Deməli ayırmaq olar. Ama başka bizə burada mane olacak. Mən belə dedim. Bir növü yaşadığı arealda diğer növü yaşaması istisna olunmur. Bu yüzden bundan daim istifadə etmək mümkün olan. Bir de bize mani olan mani olanlar kosmopolit növlər var. Ne var? Kosmopolit növlər var. Nedir kosmopolit növlər? Kosmopolit növlər onlar için areal məhdudiyyəti yoxdur. Harada geldi yaşayırlar. Kosmopolit növlər var ki onlar harada geldi yaşayırlar ve bu da coğrafi kriteriyadan bütün hallarda istifadə etmək imkan verir. Mesela misal deyirleri boz şovlar. İstənilən arealda yaşayırlar. Sonra dam sərçəsi. Bunlar kosmopolit növlərdir. Yani bunlar neyinirlər? Bunlar istənilən arealda yayılıb yaşamaq xüsusiyyətinə malikdir. Deməli ayırmaq da olar və bu kriteriyanın çalışmayan cəhəti bir də altınızı deyirəm. Bir növün yaşadığı arealda, bir növ fərdlərin yaşadığı arealda digər növlərin yaşaması istisna olunmur. İstisna olunmur. Və digər tərəfdən bir də kosmopolit növlərin mövcud olması. Sonra deməli var deməli fizioloji kriteriya. Fizioloji kriteriya canlı qəzimində gidən fizioloji kriteriya canlı qəzimində gidən proseslərə görə və xüsusən də çoxalma prosesinə görə bir fərdi digər fərddən ayırmağa imkan verir. İmkan verir. Necə imkan verir? Misal üçün mən götürürəm deyirəm ki, tutaq ki, bir fərddə iki qat tənəffüs var, bir fərddə iki qat tənəffüs yoxdur. Misal üçün, bir fərddə diafragma var, bir fərddə diafragma yoxdur. Aydın məsələ ki, diafragma yalnız məmələrə məsul olan xüsusiyyətdir. Məmələrə məsul olan xüsusiyyətdir. Və diaframması olan və diaframması olmayan fərdləri eyni növə aid etmək mümkün deyil. Bunlar ayrı-ayrı sinirlərin deməli nümayəndələri olacaq. Ayrı-ayrı sinirlər nə olacaq? Nümayəndələri olacaq. Və ya da tutaq ki, iki qan dövrünə aid olan fərdləri mən nəzərdən keçirirəm. Biri süfrə əmrinə gətirir, biri süfrə əmrinə gətirmir. Ayırmaq olmur. Prosesi istinad edir. Ama fizioloji kriteriyə, misal üçün, məsələn, tutaq ki, insan askarit. Askarit, bunlar ayrı cinsiyyətidir və bunlar çarpılaşıb dövlü nəsil verirlər. Yer onların morfoloji kriteriyası fərqlidir. Erkək bir cürdür, qısadır, boynun uç tərəfi əyilmiş formadadır. Ama dişi fərd ondan böyük olur ölçücə və onun bədənin ön hissəsi əyilmiş formada olmur. Fərqlidir ama çarpılaşıb dövlü nəsil neyimlər verirlər. Gözlərdə morfoloji kriteriya bizə mani oldu ama çarpılaşıb dövlü nəsil verməsi bizə artı neyilədi? Köməklədi. Çoğalma prosesine göre bir fərdləri ayırıb, bir ayırmağa imkan verir. Bu kriteriyada çatışmayan cəhət nədir? Bəzən bu adları biz kitabda yani var, bilməliyik. Bəzi növlər var ki, onların müxtəlif növləri çarpılaşıb dövlü nəsil verirlər. Bu fizioloji kriteriya daim, hər zaman
istifade etmeye imkan vermir. Mesela alacöhre, sarı bülbül, kovak, söğüt, kovak, söğüt, alacöhre, sonra sarı bülbül, bunların müxtəlif növləri çarpazlaşır. Nəyə ki çarpazlaşır? Həm də döllü nəsil verirlər. Bak, müxtəlif növlə aid olan. Amma fizioloji kriteriyə nəyə əsaslanırdı? Ən mənfəətləri çarpazlaşıb döllü nəsil verə bilər, müxtəlif mənfəətləri çarpazlaşıb döllü nəsil verə bilməz. Amma bu növlərin ki, mövcudluğu ki var, müxtəlif növlərə aid olanla çarpazlaşıb döllü nəsil verirlər, bu təbii ki, fizioloji kriteriyə nə olur? Mane olur. Bundan da istifadə edəmiyorlar, amma məsələn, mənə deyəndə ki, ayrı cinsiyyət hermafroditdir. Sən bunları eyni növə aid edərsən, təbii ki, deyirəm ki, yox. Çünki ayrı cinsiyyətdir və hermafroditdir. Bunlar eyni növə necə aid ola bilərsən? Yani, mümkün deyil. Öyle bəli başına deyirəm ki, yox. Heç bunun arxasında gətirmirəm, heç nəyini yoxlamıram. Anlaşıldı. Var genetik kriteriya. Var genetik kriteriya. Genetik kriteriya kromosom sayı. Amma bəzən abdest bunu axıra kimi getmir, demir axıra kimi. Kromosom sayı təhsil yox. Məsələn, onda kromosom sayını istatistik, onda gərək trazafilin içəyindən götürüb noxudu, eyni növ aid edir. Deyək ki, bunun ikisində kromosom sayı 8-dir. Və yəni, kromosom sayı eyni olan o qədər fərdlər var ki. Təhsil kromosom sayı yox. Kromosom sayı, kromosom yığını, kromosomun ölçüsü formasına görə o bir növü digər növdən ayırmağa neyinir? İmkan vermiş olur. Genetik kriteriya bir növü digər növdən ayırmağa ona görə imkan verir ki, orada kromosomun sayını biz yoxluyuruq, kromosomun formasının ölçüsün, bunları biz nəzərdən keçirdik və ona əsasən də bunların eyni və yoxsa müxtəlif növlərə aid olmasını biz neyinirik? Müəyyənləşdirmiş oluruq. Amma ona da mail olan, mən gəlirəm, dedim, altını çizdim onun. Deməli, misal üçün, normal insan var, Down sindromlu insan. Bak, bunlar məsələn ikisi də insandır. Amma kromosom yığımında çox yaxındır. Amma mən götürüb Down sindromlu insandan və normal insanı ayranda, orada genetik kriteriyada artıq biz çətinlik çəkəcəyik. Aydın oldu mu? Amma ən mükəmməli genetik kriteriyadır. Amma bir altı cıram. Əvvəldən dedim, bir kriteriya sökəni bir fərdi digər fərddən ayırmaq mümkün deyil. Bu kriteriyanın məcmuindən istifadə edib, biz deməli, növləri bir-birindən neyinirik, ayıra bilirik. Sonra başqa nə var? Başqa var deməli, ekoloji kriteriya. Fərdin yaşadığı arealar fərqli olanda, ona təsirində mütəmmimlər də fərqli olur, və onların əldə etdiyi uyğunlaşmalar da fərqli olurlar. Məsələn, qaymaq çiçəyi var. Məsələn, bunun dalaycı formaları çəmənlik bətarlarda yaşayırlar. Fikir ver. Sürünən formaları çay və noxurlarda yaşayırlar. Yalnızcı formaları yalnız bataqda yaşayırlar. Baxın. Deməli, təhsildə mütəmmələr fərqli olanda onlardan xüsusiyyətlər necə olur? Fərqli olur. Və ekoloji cəhətdən biz onları nə edə bilərik? Artıq eyni növə yox, müxtəlif növlər aid edəcəyik. Sürünən, sonra deməli, dalayıcı və yandırıcı. Üç növ çıxacaq. Bu kriteriyanın çalışmayan cəhəti nədir? Bəzən müxtəlif növlərə aid olan fərdlər eyni mühür şəraitin təhsilatında eyni cür uyğunlaşmaları önə gətirir. Bəzən müxtəlif növrə aid olan fərdlər eyni mühür şəraitin təhsilində məruz qalanda eyni cür uyğunlaşmalar qazanırlar. Məsələn, bəzən balıqla, balinanı yaxın-yaxana qoysan, abitent bunları ayıra bilmir. İkisi də bir-birinə oxşuyur. Nədən? Çünki ikisi də sulu mühitdə yaşayır. Suda yaşayır ikisi də. Və onlara təhsilində mühit amilləri eyni olduğuna görə onların uyğunlaşmaları deyilir. Və yaxud da elə fərdlər var ki, misal üçün tarakan, şovlar, bunlar istənilən ekoloji mühitlərdə yaşamağa öyrəşdiklərinə görə onları ekoloji qutulaşmalar halına salmaq mümkün olmur. Ona görə bu kriteriyadan da ayırmaq olar, amma bunu da göründüyü kimi deməli çatışmayan nəyi var? Cəhəti var. Və nəhayət biokimyəvi kriteriya. Biokimyəvi kriteriya DNT-dəki nükleotid hazırlığı və onun müəyyənləşdirdiyi
Aymin tuşların arzılığı ve onun da müəyyənləşdirdiyi zülal ve fəal mərkəzi olan zülal fermiyyətlərə göre bir növü diğer növdən ayırmağa imkan verir.